Türk Şurası dövlətləri arasında elektron imzaların qarşılıqlı tanınması, yaxın gələcəkdə ölkələrimizdə malların və prosedurların izlənilməsinə imkan verən onlayn məlumat mübadiləsi sisteminin yaradılması mümkündür. Türk Dilli Dövlətlərinin Əməkdaşlıq Şurasına üzv və müşahidəçi ölkələrin iqtisadiyyat nazirləri və gömrük xidməti rəhbərlərinin video konferans formatında müzakirələri zamanı bu təkliflər səsləndirilib. Aprelin 10'da Prezident İlham Əliyevin təşəbbüsü və sədirliyi ilə keçirilən Türk Şurasının fövqəladə zirvə görüşündə dövlət başçıları tərəfindən qaldırılan məsələlərin icrası üçün birgə fəaliyyət istiqamətləri müəyyənləşdirilir. Bu məqsədlə Türk Dilli Dövlətlərinin Əməkdaşlıq Şurasına üzv və müşahidəçi ölkələrin iqtisadiyyat nazirləri və gömrük xidməti rəhbərlərinin video konferans formatında müzakirələr təşkil edilib. Tərəfdaş ölkələrdə mövcud iqtisadi vəziyyət, COVID-19 pandemiyasının mənfi sosial iqtisadi təsirlərinə qarşı birgə təkliflər və praktik tədbirlərin hazırlanması, həmçinin post-pandemiya dövründə İqtisadi sahələr üzrə əməkdaşlığın daha da möhkəmləndirilməsi məsələlərinə dair fikir mübadiləsi aparılıb. İqtisadiyyat naziri Mikayıl Cabbarov deyib ki, düşünülmüş və məqsədyönlü siyasəti ilə nümunə olan Azərbaycan koronavirusla mübarizədə də müsbət mənada fərqlənir. Türk Şurası dövlətləri arasında elektron imzaların qarşılıqlı tanınması üçün tədbirlərin görülməsi, Türk Ticaret Evinin yaradılmasında Azərbaycanın təcrübəsindən yararlanmaq, həmçinin üzv ölkələrdə mövcud sərhəd və tranzit rejimlərinin kataloqunun hazırlanması, yaxın gələcəkdə malların və prosedurların izlənilməsinə imkan verən onlayn məlumat mübadilə sisteminin yaradılması təklif edilib. Birgə investisiya fondunun sahibkarlığının inkişafı, yeni iş yerlərinin yaradılması, innovasiyaların dəstəklənməsinə təkan verə biləcəyi bildirilib. Qeyd edilib ki, ərzaq məhsulları üzrə dövlət ehtiyatlarının formalaşdırılması xüsusi əhəmiyyət daşıyır. Bu baxımdan bütün üzv ölkələr üçün vahid siyahının müəyyənləşdirilməsi məqsədə uyğundur. Video konferansda iştirakçı ölkələrin müvafiq qurumlarının rəhbərləri Türk Şurası çərçivəsində həyata keçirilə biləcək birgə tədbirlərlə bağlı təkliflərini səsləndiriblər. Türk Şurasının baş katibi Baqdat Əmrəyev tədbirin operativ təşkilinə görə Azərbaycan tərəfindən təşəkkür edib.